Salam əziz abituriyentlər, hər birinizi xoş gördük. Bugün sizlərlə Azərbaycan dili birinci sinif test toplusundan ismin mənsubiyyətə görə dəyişməsi testlərinin izahını verəcəm. Başlayaq birinci sualdan. Sözlərdən biri mənsubiyyət şəkilçisi qəbul etmişdir. A variantına elə baxsaq, görərik ki, sözüm sözündə deməli ümum şəkilçisi mənsubiyyət şəkilçisidir. Əgər bir sözün mənsubiyyət şəkilçisi qəbul edib etmədiyini bilmək istəyiriksə, əvvələn mənim, sənin, onun kimi şəxs əvəzliklərini artırmaq lazımdır. Elə burada da mənim sözüm olur, yəni mənsubiyyət şəkilçisi qəbul etmişdir. Ümumi mənsubiyyət şəkilçisidir, doğru cavab olur A variantı. İkidə, sözlərdən birində birinci şəxs təkinin mənsubiyyət şəkilçisi işlənmişdir. Birinci şəxs təki, birinci şəxsin təki nədir? Mən. Mənim nəyim olmalıdır? Mənim torpağım. Doğru cavab olur Y variantı. Üçdə, hansı sözdə ikinci şəxsin cəminə aid mənsubiyyət şəkilçisi işlənmişdir? İkinci şəxsin cəmi nədir? İkinci şəxsin təki, daha doğrusu cəmi, üzr istəyirəm, sizdir. Sizin kitabınız, doğru cavab olur B variantı. Dörddə, mənsubiyyətə görə dəyişmə baxımından biri fərqlənir. Deməli, 7 dənə söz var idi ki, bunlar digər sözlərə, yəni, sözlərdən mənsubiyyətə görə dəyişmə baxımından fərqlənirdi. Bu 7 sözümüz, 2 dənə milli söz olmaqla 5 dənə də alınma sözümüz var idi. Bunlar su, nə, mövqe, mənşə, manifi, tali deməli kimi sözləri idi. Burada da baxsaq görərik ki, mənsubiyyətə görə dəyişmə baxımından tali sözü fərqlənir. Yəni, ikinci şəxsin təkində deməli taliyim olur. Yəni, məsələn, deyirik ki, sənin taliyin. Artıq burada y bitişdirici samitin qəbul edir. Ona görə doğru cavab olur A variantı. 5-də, mənsubiyyət şəkilçili isimləri müəyyən edin. Sürməyi, şal, xurmayı, saç, bunlar deməli, sürməyidir, xurmayıdır. Bunlar isim deyil, sifətdir. Ona görə çıxırıq. Ümumiyyətlə, beləyə baxsaq, görərik ki, evi tikmək, buradakı i, deməli, təsirli halın şəkilçisidir. Tikmək nəyi, evi, beyni çıxırıq. İnsan taliyi, xalq manifeyi. Aha, deməli, burada birinci tərəf qeyri-müəyyən yəli çaldadır. Yəni, insanın taliyi, xalqın manifeyi. Doğru cavab olur C variantı. Birinci tərəf qeyri-müəyyən yəli çalda, ikinci tərəf isə mənsubiyyət şəkilçisi qəbul etmişdir. Doğru cavabımız C variantı. 6. Hansı nümunədə isim mənsubiyyət şəkilçilidir? Alimsən, burada isim şəxs xəbərli şəkilçisini qəbul etmişdir. B-də mənim anam birinci şəxs təkinin mənsubiyyətini qəbul etmişdir. Doğru cavab B variantı. 7. Hansı cümlədə mənsubiyyət şəkilçili söz var? Sülhü qorumaq lazımdır. Qorumaq lazımdır deməli. Nəyi? Sülhü. Burada sülhü sözündəki ü mənsubiyyət şəkilçisi deyil. Bu təsirli halın şəkilçisidir. Ona görə anı çıxırıq. B-də düşmən təslim olmayanda onu məhv edirlər. Burada heç bir mənsubiyyət şəkilçili isim yoxdur. B-ni çıxırıq. Daha sonra S-də dostluğu qiymətləndirmək gərəkdir. Nəyi? Dostluğu. Burada dostluğundakı u təsirli çaldır, mənsubiyyət deyil. Deydə, vətəni qorumaq hamının müqəddəs borcudur. Aha, hamının müqəddəs borcu nədir? Vətəni qorumaq. Burada, deməli, hamının borcu, burada u artıq mənsubiyyət şəkilçisidir. Birinci tərəf yəli çal, ikinci tərəf mənsubiyyət şəkilçisi. Yəni, yəli çaldan sonra bilirik mənsubiyyət şəkilçisində söz gəlməlidir. Burada da hamının sözündəki ın yəlik, borcundakı u isə mənsubiyyət şəkilçisidir. Doğru cavab D variantı. 8. Üçüncü şəxsin cəminə aid mənsubiyyət şəkilçisi qəbul etmiş söz hansı cümlədədir? Üçüncü şəxsin cəmi nədir? Onlar. Aha, deməli, onların kitabları, elə doğru cavab olur, D variantı. Verilənlərdən hansı birinci şəxs təkinin mənsubiyyət şəkilçisidir? Birinci şəxs nədir? Mən. Birinci şəxsin təkinin mənsubiyyət şəkilçisi də im. Doğru cavab olur, məsələn, mənim kitabım, kitabım sözündəki im mənsubiyyət şəkilçisidir. Doğru cavab B variantı. Onda birinci şəxs cəminə aid mənsubiyyət şəkilçisi qəbul etmiş sözü müəyyən edin. Deməli, birinci şəxsin cəmi nədir? Biz, deməli, bizim məktəbimiz, elə doğru cavab olur A variantı. 11. Hansı sözdə birinci şəxs təkinin mənsubiyyət şəkilçisi işləmişdir? Birinci şəxsin təki də məndir. Mənim, anam, doğru cavab Y variantı. 12. Hansı bənddə mənsubiyyət şəkilçili iki söz işlənib? Aha, deməli, kəhər, at onunkudur.
Burada deməli kəhər at 10-cu. Onun 10-cudur. Burada mənsub şəxs 2 söz yoxdur. A-nı çıxırıq. Gələcək bizim nəslindir. Deməli bizimdəki im yəlikdir. Bizim nəslin burada da 2 söz yoxdur. Yəni bir söz var. Azadlığın öz əlindədir. Sənin azadlığın. Burada azadlığındakı ın mənsubiyyətdir. Öz əlindədir. Sənin əlin. Bəli, 2 dənə mənsub şəkilçili sözümüz vardır. Doğru cavab C variantı. 13. Mənsubiyyə şəkilçili isimlər hansı halda işlənən əvəzlik və ya isimlə əlaqəyə girir? Deməli, biz dedik ki, mənsubiyyət şəkilçili deməli, yəlik haldan sonra mütləq mənsubiyyə şəkilçili isim gəlməlidir. Deməli, mənsubiyyə şəkilçili isimlər hansı halla əlaqəyə girir? Təbii ki, yəlik alınan 13-də A variantı. 14. Mənsubiyyə şəkilçili sözlər hansı bənddədir? Onun zehni, deməli, yəlik hal plus mənsubiyyət şəkilçisi doğrudur. Şairin həyatı yəlik hal plus mənsubiyyət doğru cavab olur. A variantı. 15. İ hansı cümlədə mənsubiyyət şəkilçisidir? Sizi çoxdan arzulayırdıq. Deməli, mənsubiyyət şəkilçisidir. Sizindəki i təhsili çalan şəkilçisidir. Ona görə anı çıxırıq. Adam yaxşını qoyub pisi götürməz. Deməli, burada deməli yaxşını sözü, yaxşını təsirlik, pisi təsirlik. Ona görə götürməz nəyi pisi, nəyi qoyub, yaxşını qoyub. Bu da təsirli hal şəkilçisidir. Beynində çıxırıq. Evi dağılmış, ocağı söndürülmüşdür. Baxın, əvvələ onun artıra bilirəm. Onun evi dağılmış, onun ocağı söndürülmüşdür. Deməli, yəlik haldan sonra mənsubiyyə şəkilçili söz tələb edir. Deməli, evindəki i və ocağındakı ı mənsubiyyə şəkilçisidir. Doğru cavab C variantı. 16. Hansı sözdə birinci şəxsin təkinə aid mənsubiyyə şəkilçisi işlənmişdir? Birinci şəxsin təki nə idi? Mən. Deməli, mənsubiyyə şəkilçisi mənim sözündəki im nə idi? Yəlik halın şəkilçisi. Siz buna aldanmayın. Burada mənsubiyyət deyil. Mənimdəki im yəlik haldır. Anı çıxırıq. Balacayam, burada mənsubiyyə şəkilçisi yoxdur. Bu şəxs xəbərli şəkilçisidir. Beyni çıxdıq. Obam, mənim obam. Bəli, mı burada mənsubiyyə şəkilçisidir. Seni götürək. Doğru cavab C variantı. 17. Hansı sözdə ikinci şəxsin təkinə aid mənsubiyyə şəkilçisi işlənmişdir? İkinci şəxsin təki nə idi? Bildiyimiz kimi ikinci şəxsin təki səndir. Deməli, mənsubiyyət də burada sənin çantan E variantı. Mənsubiyyə şəkilçisi qəbul edərkən isimlərdən biri ümumi qaydadan kənara çıxır. Bunu bayaq da demişdik, 7 dənə sözümüz var idi. Burada da həmin 7 sözümüz mənşə sözüdür biri də. Doğru cavab olur S. Y bitişdirici samitin qəbul edir. Çünki fərqlənir mənsubiyyətə görə dəyişərkən. 19. Mənsubiyyə şəkilçisi qəbul edərkən isimlərdən biri ümumi qaydadan kənara çıxır. Bu da 18-ci sualımız kimidir. Burada da doğru cavab mövqe sözü olur. Əşyanın hansı şəxsə aidliyini bildirən şəkilçi necə adlanır? Bildiyimiz kimi, əgər əşyanın hansı şəxsə aid olduğunu bilmək istəyiriksə, aidliyini bildirən şəkilçi mənsubiyyə şəkilçisi adlanır. Yəni, əşyanın hansı şəxsə mənsubluğunu bildirir. Doğru cavab olur D variantı. 21. Cümlələrdən birində i şəkilçisi mənsubiyyə şəkilçisidir və ismi artırılıb. Aha, pisi, pis, əyrini, əyri, düzü, həmvar yazım. Pisi, pis, əyri. Deməli, pisi, nəyi? Burada təsirli halın şəkilçisidir. Ümumiyyətlə, pis, ümumiyyətlə bu variantı götürə bilməli. Çünki pis sözü, pis necə, əyri necə, bunlar bildiyimiz kimi düz necə, bunlar sifətdir. İsim istəyir bizdən. Ona görə çıxırıq. Ümumiyyətlə, bu da mənsubiyyə şəkilçisi deyildi. Təhsili yanlış şəkilçisi idi. Düşüncələri alt üst olmuşdu. Alt üst olan nə idi? Düşüncələri, onun düşüncələri. Yəni, mənsubiyyə şəkilçisidir. Özdə baxıram ki, isim artırılıb. Düşünməkdən düşüncələr, qramatik, idə mənsubiyyə şəkilçisi. Bəli, bu isimdir. Doğru cavab olur. B variantı. 22. Altından xətt çəkilmiş sözlərdən yalnız birində i mənsubiyyə şəkilçisidir və ismə artırılıb. Aha. Heç kəs bilmədi ki, evi nədən yanıb. Baxın, onun evi nədən yanıb? Burada evi sözündəki i mənsubiyyət şəkilçisidir. Deməli, burada da doğru cavabımız olur. Özdə isimdir. Doğru cavab olur elə A variantı. Hansı cümlələrdə həm mənsubiyyət, həm də təsirli hal şəkilçisi vardır? Nuriyənin bacısı oxumağı çox sevir. Hansı sözlərdə?
Aha. Deməli, Nuriyənin sözündəki in yəli çaldır, bacısındakı ı mənsubiyyət. Deməli, götürdük, mənsubiyyət var. Təsirliyə baxaq, oxumağı çox sevir. Nəyi sevir oxumağı? Buradakı ı da təsirlik halın şəkilçisidir. Deməli, biri götürək. Vətənimi sevirəm. Sevirəm nəyi? Vətənim. Buradakı, deməli, vətənim sözündəki in mənsubiyyət şəkilçisidir. İdəki vətənimi, mənim vətənim, vətənimi təsirli halın şəkildisidir. İkini saxlayaq, deməli, üçə baxsaq. Yox, elə ikini götürək də deyir, həm mənsubiyyət, həm də təsirli halın şəkildisi olsun. Bəli, vətənim sözündəki im mənsubiyyət isə təsirli halın şəkildisidir. İki doğrudur. Vətəni sevməyən insan olmaz. Burada vətəni təsirli halın şəkildisidir. Mənsubiyyət də olmadığına görə elə doğru cavabımız olur. 1 və 2 o da D variantı. Hansı cümlələrdə mənsubiyyət şəkilçisi qəbul etmiş ki, söz işlənmişdir? Vaqifin qardaşı, burada in yəlik, ı mənsubiyyət, qardaşı sözü bir söz, yəni mənsubiyyət şəkilçisi qəbul edib. Baxaq, iki söz deyib bizdən. Kitabını bizə bağışladı. Deməli, kitab, kitabı, kitabını, öz kitabı, kitabını. Bəli, burada kitabının sözündəki ı-da mənsubiyyət şəkilçisidir. Biri götürək. Vaqifin qardaşı bizə məktəbi göstərdi. Vaqifin qardaşı in yəlik, qardaşım mənsubiyyət, məktəbi təsirlik. Deməli, başqa mənsubiyyət şəkilçisi yoxdur. İkini götürmürük. Vaqifin qardaşı fəxrimizdir. Qardaşındakı ı mənsubiyyət, fəxrimizdəki imizdəki mənsubiyyət şəkilçisidir. Bizim fəxrimiz, yəni. Deməli, doğru cavabımız olur 24-də C variantı, yəni 1 və 3. Birində birinci şəxsin mənsubiyyət şəkilçisi həm ı, həm də ki, m kimi düşünülə bilər. Aha, deməli, 25-də. Sazım, elə mənim sazım, məsələn, m kimi düşünə bilər. Amma yazım, biri var ki, deməli, mənim yazım hər kəs tərəfindən bəyənildi. Bir də, burada, deməli, yazım, mənim yazım. Bir də deyə bilərik ki, mənim yazım hər kəs tərəfindən bəyənildi. Bir də ki, bu əsəri mən yazım, mən yazım, artıq burada m kimi düşünə bilərik. Deməli, doğru cavabımız olur B variantı. 26. Hansı cümlədə mənsubiyyət şəkilçisi qəbul etmiş iki söz var? Mənsubiyyət şəkilçisi qəbul edən iki söz. Dağ çayında üzmək çətin idi. Burada çayın bir söz var. Çayında sözündə ı, B anı çıxdıq. Səni gözləməkdən gözlərimin kökü saraldı. Deməli, gözlərim, mənim gözlərim. Gözlərimin kökü, deməli, iki mənsubiyyət şəkilçisi qəbul edən söz var. B variantı doğru cavabdır. Baxaq 27. Hansı cümlədə mənsubiyyət şəkilçisi qəbul etmiş? Yenə də iki söz istəyir bizdən. Onun dostluğunu qiymətləndirmək gərəkdir. Onun sözündə un yəlik, dostluğundakı u isə mənsubiyyət. Amma bir söz var. Anı çıxdıq. Gözüm səndən su içmir, mənim gözüm. Burada da bir söz var. Namərdlərin xəyanətinin cəzası. Aha, namərdlərin xəyanəti. Bir mənsubiyyət, xəyanətinin cəzası iki mənsubiyyət. Doğru cavab olur C variantı. 28. Hansı cümlədə həm mənsubiyyət, həm də təsirli hal şəkilçisi qəbul etmiş söz işlənmişdir? Bizdən, baxın, həm mənsubiyyət şəkilçisi qəbul edən söz istəyir, həm də təsirli hal şəkilçisi qəbul edən söz istəyir. Aha. Deməli, adamların bəzisi ayaq üstə dayanmışdı. Adamların bəzisi. Sadəcə burada, deməli, nə var? Mənsubiyyət var. Ona görə çıxdıq. Oxumağa hamımıza xoş gəldi. Onun oxumağı. Deməli, burada da təsirli hal şəkilçisi yoxdur deyə çıxırıq. Uşaqlardan biri bizə tərəf boylanırdı. Uşaqlardan biri sadəcə mənsubiyyət var, təsirli yoxdur. Sədrin özü çıxış etdi. Sədrin özü sadəcə özündəki ün mənsubiyyətdir. O Koroğlu dastanını oxuyub bitirdi. Deməli, Koroğlunun dastanı mənsubiyyət, ı mənsubiyyət. Koroğlunun dastanını, burada da isə Koroğlunun dastanını, burada da təsirli hal şəkilçisi işləmişdir. Deməli, doğru cavab olur Y variantı. Hansı cümlədə həm mənsubiyyət, həm təsirli hal şəkilçisi? Yenə də istəyir. Biz ədəbiyyat qəzetini müntəzəm alırıq. Ədəbiyyatın qəzeti mənsubiyyət, ədəbiyyatın qəzetini, bu da təsirli haldadır. Deməli, doğru cavab olur A variantı. Baxaq 30-cu sualımıza, deməli,
30'da nə deyir? İsimlərdən birində işarələnmiş şəkilçi bütün məqamlarda mənsubiyyət şəkilçisidir. Aha, deməli bəzi sözlər var idi ki, bunlar həm alınma, həm də milli sözlərimiz olaraq iki qrupa bölünürdü. Bu sözlər, deməli, mənsubiyyət ikinci deməli hecadakı sayt düşürdü. Bu nə zaman olurdu? Deməli alınma sözlərdə isim, cisim, şəkil, fəsil, ətir kimi sözlərdə bütün hallarda deməli bütün hallarda, yəni istənilən saytla başlanan şəkilçi artırdığımız zaman ikinci hecadakı sayt düşürdü. Lakin milli sözlərimiz olan deməli burundu, ağızdı, qoyundu, çiyindi, oğuldu, qayındı. Bu kimi sözlərdə isə artıq təkcə mənsubiyyə şəkilçisi qəbul edərkən ikinci hecadakı sayt düşürdü. İndi bura baxsaq, heç bizə, yəni baxsaq görərik ki, variantlarda zehindir, sinifdir, ömürdür, şəkil kimi sözlər birinci, yəni alınma sözlərə aiddir və bu kimi sözlər istənilən şəkilçi artıran zaman ikinci hecadakı sayt düşürdü. Lakin deyir ki, bütün məqamlarda mənsubiyyət şəkilçisi olduğunu bilmək istəyiriksə, amma təkcə mənsubiyyət şəkilçisi artıranda öz milli sözlərimizdə düşürdü. Deməli, burada oğul sözü fərqlənir. Oğul sözündəki u nə zaman düşərdi? Mənsubiyyət şəkilçisi artıran zaman düşərdi. Deməli, doğru cavabımız olur D variantı. 31. İsimlərdən birində işarələnmiş şəkilçi bütün məqamlarda yenə də mənsubiyyət şəkilçisi olduğunu bilmək istəyirsə, həmin sözləri yadımızda saxlamalıq. Öz milli sözlərimizdə yalnız mənsubiyyət şəkilçisi qəbul edəndə ikinci hecadakı saytımız düşürdü. Burada da baxsaq görərik ki, çiyin sözündəki i nə üçün düşüb? Çünki mənsubiyyət şəkilçisi qəbul edib sənin çiyinin olub. Deməli, doğru cavab olur Y variantı. Cümlələrdən birində mənsubiyyət şəkilçili isim şəxsinə görə fərqlənir. Aha, mənsubiyyət şəkilçili isim şəxsinə görə fərqlənir. Məqsədimizi dostlara çatdıranda hamı sevindi. Bizim məqsədimiz deməli, ayağı var, qaça bilmir, qanadı var, uça bilmir. Onun ayağı var, onun qanadı var. Sonra şagirdin kitabı evdə qalmışdı. Mənsubiyyət isim şəxsinə görə fərqlənir. Aha, şagirdin kitabı. Yəni, onun kitabı burada digərlərinə fərqlənir. Usta avtomobilin təkərini dəyişdi. Avtomobilin təkəri isim şəxsinə görə fərqlənir. Şagirdlərin maraq dolu baxışları müəllimə zillənmişdi. Şagirdlərin baxışları, bəli, deməli, şagirdlərin baxışları, avtomobilin təkəri, sonra mənsubiyyət şəkilçili isim şəxsinə görə fərqlənir. Bir dəqiqə. Aha, deməli bunlar avtomobilin təkəridir, yəni onun təkəri. Burada üçüncü şəxsin, yəni mənsubiyyət şəkilçisini qəbul edib. Şagirdin kitabı üçüncü şəxsdir. Amma burada məqsədimiz sözündə bizim məqsədimiz bu artıq olur ikinci şəxs. Ona görə də doğru cavabımız olur A variantı. 33. Hansı cümlədə altından xətt çəkilmiş mənsubiyyət şəkilçili isim iki şəxsdə düşünmək olar? Aha. Deməli, iki şəxs də bizdən deyir düşünmək olar. Arzumuz ən yüksək nəticəni əldə etməkdir. Bizim arzumuz, təkcə bizim, yəni düşünə bilirəm. Yaradıcılığı Səməd Vurğunu sevdirən ən başlıca amildir. Yaradıcılığı, onun yaradıcılığı. Burada da, yəni, üçüncü şəxsdə sadəcə düşünə bilərəm. Dostum kitabını rəfdən götürdü. Aha, dostum öz kitabını rəfdən götürdü. Bir də ki, dostum onun kitabını rəfdən götürdü. Yəni, iki cür düşünə bilərəm. Doğru cavab olur C variantı. 34. Hansı cümlədə yol ismi mənsubiyyət şəkilçisi qəbul etməmişdir? Aha, mənsubiyyət qəbul etməyib. Yolu xeyli vaxtdır, buradan düşmürdü. Onun yolu mənsubiyyətdir. İki ildir ki, sel yolu dağıdıb. Dağıdıb. Nəyi dağıdıb? Yolu dağıdıb. Yəni, burada təsirli haldır. Mənsubiyyət deyil. Doğru cavab olur 34-də B variantı. 35. Hansı cümlədə mənsubiyyət şəkilçisi qəbul etmiş isim adlı qaldadır? Mənsubiyyət şəkilçisi qəbul edən isim adlı qalda olsun. Sərgilənən əşyaların hamısında usta məharəti görürdüm. Əşyaların hamısı desəs, deməli, ümumiyyətlə, adlı halda da deyil, hamısı sözü də əvəzlikdir. Bizdən isim soruşur. Usta məharəti görürdüm. Ustanın məharətini görürdüm. Bəli, burada isim var. Mənsubiyyət şəkilçisi qəbul edib, amma adlı halda deyil. Burada təsirli haldadır. Ona görə anı çıxırıq. Beydə, axşam üstü dostlarımıza baş çəkməliyik.
Deməli, bizim dostlarımıza burada da yönlü çaldadır. Kəndin həyətlərində mal yemlənirdi. Burada da yerli çaldadır, üzr istəyirəm. Sonanın xalçası doğrudan da bir tamaşa idi. Bəli, mənsubiyyə şəkilçisi qəbul edib, özü də adlı xaldadır, doğru cavab olur, D variantı. 35. Hansı cümlədə mənsubiyyə şəkilçisi qəbul etmiş isim adlı xaldadır? Cənnət anaların ayaqları altındadır. Cənnət anaların ayaqlarının altındadır. Burada da yəli çaldadır. Qeyri-müəyyən yəli çaldadır. Mənsubiyyə şəkilçisi qəbul edən isim. Burada da anaların ayaqlarının altında. Burada da deməli yerli çaldadır. Bu variant səhvdir. Mərdan ayağını tirin üstünə qoyub səkiyə hoppandı. Mərdan ayağını tirin üstünə. Yəni, aha, deməli, ayağını, burada da təsirli çaldadır, ona görə çıxırıq. Onların çoxu buna bənzər hadisələr görmüş ya da eşitmişdi. Burada ümumiyyətlə mənsubi şəkilçisi qəbul edən isim görmürəm. Ağa Məcid ağlayan kimi qohumları tökülüb gəlmişdi. Onun qohumları mənsubi şəkilçisi və adlı xaldar. Doğru cavab D variantı. 37. Doğru olmayan fikri müəyyən edin. Mənsubiyyə şəkilçili sözlər işlənmiş cümlədə hökmən yəli çaldı söz işlənməlidir. Bu variant səhvdir. Mənsubiyyə şəkilçili işlənən sözdə hökmən yəli çal olmaya da bilər. Məsələn, deyirəm ki, kitabım səndə qalmışdı. Burada yəni yəli çal olma, yəni yəli çal cümlədə yoxdur. Yəni mütləq mənsubiyyə şəkilçili olan cümlədə yəli çal var deyə bir şey yoxdur. Doğru cavab elə A variantı. 38. Sual işarəsinin yerinə uyğun gələn fikri müəyyən edin. Yəni, ortaq cəhət qoymalıdır. Mənsubiyyət şəkilçisinə şəxs xəbərli şəkilçisi. Sözün formasını dəyişir. Deməli, mənsubiyyət şəkilçisində, şəxs xəbərli şəkilçisində qramatik şəkilçisi olduğuna görə, bildiyimiz kimi qramatik şəkilçilərdə sözün yalnız formasını dəyişir. Deməli, bir doğrudur. Sözün mənasını dəyişir. Aha, bu yanlış fikirdir. Çünki bildiyimiz kimi, əgər bir şəkilçi sözün mənasını dəyişirsə, o artıq leksik şəkilçi olmalıdır. Bildiyimiz ki, mənsubiyyə şəkilçisi şəxs xəbərinin şəkilçisi də qramatik şəkilçidir. Ona görə ikini götürmürük. İsmin bütün hallarında olan sözlərlə işlənə bilir. Aha. Deməli, biz biri götürdük. İsmin bütün hallarında olan sözlərlə işlənə bilir. Bu artıq, deməli, şəxs xəbəri bütün hallarında olan. Hə, deməli şəxs xəbərli şəkilçi ismin təsirli halında olan sözlə işlənə bilmir. Çünki təsirli hal cümlədə xəbər ola bilmir. Ona görə də şəxs xəbərli şəkilçi işlənə bilmədiyinə görə üçü götürmürük, ortaq fikir deyil. Əşyanın hansı şəxsə aid olduğunu bildirirsə, bu artıq mənsubiyyət şəkilçisidir. Ortaq fikir kimi şəxs xəbərliyi yaza bilmərik. Ona görə bunu da çıxdıq, 4-ü çıxdıq. Ancaq ismə qoşulur. Deməli, şəxs xəbərli mənsubiyyə şəkilçisi doğrudur, ancaq ismə qoşulur. Amma şəxs xəbərli şəkilçisi təkcə ismə qoşulmur. Yəni, feilə də qoşula bilər, zərfə də qoşula bilər və s. Yəni, təkcə ismə sifəti də qoşula bilər. Amma təkcə ismə qoşula bilmədiyinə görə götürmürük. 5 yanlışdır. İsmə aid qramatik şəkilçisi doğrudur. Mənsubiyyət də şəxs xəbərlikdə ismə aid qramatik şəkilçisidir. 6-nı götürdük. Doğru cavab olur S variantı. 39. Mənsubiyyə şəkilçisi ilə işlənmiş sözləri müəyyən edin. Cəlil Məmmədquluzadə Molla Nəsrəddin jurnalının səhifələrində. Deməli, Molla Nəsrəddin jurnalının, Molla Nəsrəddin jurnalı. Burada biri götürürük, mənsubiyyət şəkilçisi işlənmişdir. Bir, deməli, doğrudur. Səhifələrində jurnalın, deməli, jurnalın səhifələri i mənsubiyyətdir. Dini fanatizmi tənqid etmiş. Dini sözü, fanatizm sözünün mənsubiyyəti yoxdur. Tənqid etmiş cəhalətin acı nəticələrinin. Cəhalətin yəli çaldadır. Acı nəticələrini, cəhalətin nəticələri burada da mənsubiyyə şəkilçisi işlənmişdir. Deməli, doğru cavab olur. 1, 2 və 6. 40. Dəyirmançı güllünün gözünün qabağında ağacın birini də kəsdi. Deməli, dəyirmançı, burada mənsubiyyət, deməli, rəqəm yazmış hansı, mənsubiyyə şəkilçisi yoxdur dəyirmançı sözündə. Güllünün gözü, güllünün gözündəki ü mənsubiyyət, üçü götürdü. Gözünün qabağı, deməli, burada da mənsubiyyət, ı, üç, dörd, ağacın birini, ağacın biri, deməli, bu da mənsubiyyət. Üç, dörd, altı, kəsdi də feildir, ümumiyyətlə. Aha, deməli, 41-ci sualımızda soruşur ki, işarələmiş sözlərdən hansılar mənsubiyyə şəkilçisi qəbul etmişdir? Seyr ilə hüsnünü göydə durnanın. Baxın, durnanın hüsnü. Buradakı ü mənsubiyyə şəkilçisidir. Durnanın sözündə ın, yəli çalın şəkilçisidir. Biri doğru kimi götürək, qayada çəkliyin, göldə sonanın.
Çəkliyin sonanı. Burada mənsubiyyət yoxdur. Yəli çal şəkilçisidir. Aynabənd otaqda gəlin anamın, mənim anam mənsubiyyət şəkilçisidir. Şirin layla səsi şeir deyilmi? Anamın layla səsi, anamın səsi. Yəni burada da səsi sözündəki mənsubiyyət şəkilçisidir. Doğru cavab olur 1, 5 və 6. 42. Üstündə rəqəm yazılmış sözlərdən deməli, hansında həm mənsubiyyət, həm də hal şəkilçisi işlənmişdir. Dolaşma, sıldırım, sal qayalıqda. Burada deməli, nə mənsubiyyət var? Təkcə hal var. Da, yerli çal. Daşlar ayağını əzər maralım. Ayağı. Daşlar onun ayağı, ı mənsubiyyət və təsirli hal şəkilçisi. İkini götürək. Maralım sözü də xitabdır və burada nə hal var, nə mənsubiyyət var. Yox, mənim maralım, üzr istəyirəm, mənsubiyyət var təkcə. Gəl səni bəsləyim gözümün üstə. Mən bəsləyim. Deməli, burada şəxs xəbərlikdir. Nə mənsubiyyət var, nə hal. Gözüm, mənim gözüm, gözümün yəli çal. Həm mənsubiyyət, həm də hal şəkilçisi var. Etmə aşiqindən həzər maralım. Aşiqimdən, onun aşiqi. Dən də çıxışlı qalın şəkilçisidir. Deməli, burada 42-ci sualımızda doğru cavab olur. 1, 5, 6. 42-də, yox, 1 götürmədik də. 2, 5, 6, üzr istəyirəm. 43-də, üstündə rəqəm yazılmış sözlərdən hansında həm mənsubiyyət, həm də hal şəkilçisi işlənmişdir. Ay mənim əzizlərim, sizə nə var ki? Deməli, həm mənsubiyyət istəyir, həm də hal istəyir. Burada əzizlərim sözündəki in, mənim əzizlərim təkcə mənsubiyyət şəkilçisi var, hal yoxdur. Siz mənim qəlbimdə yaşayırsınız. Mənim qəlbim, qəlbimdə. Bəli, həm mənsubiyyət, həm də hal var. Mən də tənələrin ağzında, tənələrin sözündə təkcə haldır. Ağzı, tənələrin ağzı, ağzında. Bəli, həm mənsubiyyət, həm hal. Baxışların altında, ın, yəli çaldır. A, baxışların altı da, bəli, həm mənsubiyyət, həm də hal şəkilçisi işlənmişdir. Deməli, doğru cavabımız olur. 2, 4, 6. 44. Nümunədə üstündə rəqəm yazılmış isimlərdən hansılar? Həm hal, həm mənsubiyyət. Yenə də birdən Turalın qolunun. Turalın qolu, qolunun, u mənsubiyyət, un yəli çal. İkini götürək. Qolunun üstü mənsubiyyət var, hal yoxdur. Ov şahini, ovun şahini. Burada təkcə mənsubiyyət var. Havaya qalxdı, uçdu və meşənin yəli çal, qalın yerim, meşənin yeri, meşənin yerində. Bəli, mənsubiyyət və hal var. Bir ağacın üstünə qondu. Ağacındakı ında nədir? Yəli çalın şəkilçisidir. Deməli, doğru cavabımız 44-cü sualda olur. 2 və 6. 45-ə baxaq. 45-də bizdən nə istəyir? Burada da həm mənsubiyyət, həm də hal istəyir. Küçənin girişində, burada deməli küçənin girişi mənsubiyyətdə yerli çal. İkini götürək. Zavod binası, zavodun binası, binasının, bəli, həm mənsubiyyət, həm hal. Deməli, 2, 4, sol tərəfi, deməli, zavod binasının tərəfi. Bəli, tərəfindəki i mənsubiyyət, amma hal yoxdur. Götürmürük. Kiçik daxmada burada mənsubiyyət yoxdur. Sadəcə hal var. 45-də doğru cavabımız olur. 2 və 4. 46. Mənsubiyyət şəkilçili isimləri müəyyən edin. Bilqeyis xanımın özündən kiçik bacısı. Bilqeyis xanımın təkcə yəli çal var. Mənsubiyyət yoxdur yəni burada. Özündən sözündən. Xanımın özü mənsubiyyət var, amma baxın, bizdən isim istəyir. Bizdən isim istəyir. Ona görə, yəni mənsubiyyət olsa da götürmürük, isim olmalıydı. Bu da əvəzlikdir. Kiçik bacısı, yəni xanımın bacısı, bəli, mənsubiyyət var. Özü də isimdir. Üçü götürək. İstanbulda oxumaq istəyini, deməli, istək də bildiyimiz kimi isimdir və istəyindəki i də mənsubiyyət şəkilçisidir. Deməli, 46-da 4-ü də götürür. 3, 4, əmisi isimdir, onun əmisi, həm də mənsubiyyətdir. Oğluna, əmisi oğluna, onun oğlu, bəli, mənsubiyyətdir, həm də isimdir. Yazdığı dıx plus mənsubiyyətdir, isim deyil. Burada, yəni, feili sifətdir yazdığı məktub. Deməli, doğru cavabımız 46-cı sualda 3, 4, 5 və 6 oldu. 47. Hansı cümlədə mənsubiyyət şəkilçisi qəbul etmiş iki söz işlənmişdir? Cənnət anaların ayaqları altındadır. Anaların ayaqları, burada mənsubiyyət şəkilçisi qəbul edən bir söz, ayaqlarının altı iki söz.
biri götürək. Elin gözü tərəzidir. Burada elin gözü elin gözü tərəzidir. Deməli, yəlikal plus mənsub bir şəkilçisi. Deməli, bir dənə sözümüz var. Tərəzi burada da deməli, yoxdur ümumiyyətlə. Mənsub bir şəkilçisi qəbul edən söz. Yəni, bir dənə söz var. Burada gözü sözüdür. Şirin söz can arzusu. Acı söz baş ağrısıdır. Aha, deməli, burada şirin söz canın arzusu. Bəli, mənsub bir şəkilçisi qəbul edən bir söz. Acı söz başın ağrısı. Bu da iki söz. Üçü götürək. Yarışın qalibi kimi bayrağı Firudin qaldırdı. Yarışın qalibi bir dənə mənsub şəxsi qəbul edən söz hələ ki, bayrağı Firudin qaldırdı. Burada da yoxdur. Deməli, doğru cavabımız oldu 47-də. 1 və 3. 48. Hansı cümlələrdə eyni sözdə həm mənsubiyyət, həm də təsirli çal şəkilçisi vardır? Ana son məktubunu yazdı. Ananın məktubu... Məktubunu həm mənsubiyyət var, həm də təsirli hal şəxsi. Biri götürdük. El qədrini bilənlər ömrünü bada verməz. Deməli, el qədrini bilənlər ömrünü bada verməz. Bəli, ömrü, öz ömrü, onun ömrü, ömrünü də nüdə təsirli halın şəkilçisidir. Deməli, ikini götürdük. Elin sözü əvvəl-axır düz olar. Elindəki in yəlikdir, sözündəki ü mənsubiyyətdir, amma təsirli hal şəkilçisi yoxdur. Həyatın mənası faydalı iş görməkdədir. Həyatın mənası. Deməli, burada təkcə mənsubiyyət var, təsirli hal yoxdur. Deməli, doğru cavabımız olur. 1 və 2. 49. Verilmiş cümlədə mənsubiyyət şəkilçili isimləri müəyyən edin. Mən bir yüksəlişin sevdasındayım. Yüksəlişin sevdası mənsubiyyət şəkilçisi var. İkini götürdük. Siniflər döyüşü dünyasındayım. Siniflərin döyüşü ü mənsubiyyətdir. Dördü götürdük. Siniflər döyüşü dünyasındayım. Deməli, siniflərin döyüşünün dünyası. Burada da qeyri-müəyyən yəlikalıdadır. Əvvəldə olan döyüşü sözü və 5-i də götürürük. İnsan zəhməti qiymətləndirən yaxşı adamların sırasındayım. İnsan zəhmətini burada yəni təsirli haldadır söz. Mənsubiyyət yoxdur. Daha sonra yaxşı adamların sırasında, adamların sırasındakı ı da mənsubiyyət şəkilçisidir. Deməli doğru cavabımız olur. 2, 4, 5 və 7. Bu qədər əziz abituriyentlər, izahlarımızın davamı gəlmək istəyirsinizsə, kanalımıza abunə olaraq bizə dəstək ola bilərsiniz. Sağ olun.